Salam YouTube, Instagram ve TikTok kanallarını bizi izleyen izleyiciler. Gördüğünüz gibi işimizin ardı gedir. Bugünleri bu damın 5. videosunu seçip sizlerle paylaşacağım inşallah. Reykalarımızı vurmuşuq. Reykaların vurulma kaydasını TikTok kanalımızda paylaştık. İsteyen olsa girip oradan da bakabilir. Diğer videolarımızda da var. Hal-hazırda əyri karniz işi gedir. Əyri karnizimiz bakın 20 santimlik karnizlerdi. Bir tane zahmet olmasa yakınlar. Eğer karnizin bu hissesini bakın 20 santim olduğuna göre içeriden ve ayaklardan zamok edirik ki bu eğer karnizimiz bize problem yaratmasın. Yani bu hissesi sallanmasın. Evimizin bir balaca tikintisinde Erliler olduğuna göre yani 1 santi santi yarım burası suvanla düzenlen şeylerdi. Biz esas künslerimizi düz tutmuşuz. Künsten künce ip tutup o iple gelmişik. Qıraqlar tam kaydasında oturur. Zahmet olmasa yakınlar. Bakın hörmətli izleyiciler, burada yarım santi zazor var. Ama evin ortasında santi yarım zazor var. Yani bu da o demektir ki beton ustamız işini yenə ciddiyyətini bilmir, ciddiyyətini qaldıramayır. Çalışır, iş görərkən hər nə işdə olur olsun, digər insanlara əziyyət verməyəsiniz. Yəni hər bir insanın haqqı qalan insan boyunda. Biz də çalışırıq ki, bacardığımız qədər işimizi vicdanla görək. Baxın, bu günləri bu qədər aralı qalmağının səbəbkarı, yəni bir barmaq keçir buradan. Bu beton ustasının betonu səhv tökməkdir. Yəni içəri yığır. Biz də buna görə əziyyət çəkmişik, altına taxta qoymuşuq. Bəzi yerləri yox. 99% yerlər yon olub. Bir dənə bu üstə çökəkdi. Bacardığımız qədər əyliyi düzəltmişik. Maşallah görüntü cəhətdən gözəl çıxacaq. Keyfiyyətdə də bir problem yoxdur. Yerləri botlamışıq. Marulatları, yəni usta dilində nal deyirlər buna. Botlamışıq. Ondan da əlavə göstər buradan. Baxın. Bu şəkildə ugolniklər vurmuşuq şu atmanın ayaqlarına. Atmanı marulata bərkitdik. Buradan bura bərkidi. Bu bolt şəklində də bu bərkidi betona. Yəni bu evin damına inşallah ki Allahın rızası ilə ölüm yoxdur, zaval yoxdur. Materialın ömrü qədər inşallah ki problemi çıxmayacaq. Zavod da metalımıza 15 il təşkil rənginin solmağına garantiya verir. Rənginin solmağından da sonra yəni korruziyanın başlaması, sonra bura kraskanın soyulması yəqin ki bir 25-30 il çəkən dam örtüyünün ömrü. Reykamızı yenə də başa salın. Bəzi insanlar var ki bu sualları çox soruşur. Birinci sonra reykamızı vururuq. Bu atmanın birinci üst reykanı vururuq. Sonra onun ağız reykasını vururuq. Sonra ağız reykasına metrəmizi götürürük. Çox ustalarımız burada səhvə yol verir demeyeyim, gələcəyi fikirləşmirlər. Səbəb nədir gələcəyi fikirləşmirlər? Şiferi, yəni çelipitsanı, navalçanın içində çox bırakırlar. Buradan götürürlər məsəl üçün bu hissiyə qədər olan məsafəni 1 metre 2 santı, 1 metre 3 santı, amma biz 1 metre 5 santı, yəni tam qanuni çelipitsanı zor nə qədərsə o qədər götürürük. Çünki çelipitsanın öz ayağı var 3 santı, o da navalçanın içində girməyə bəs eləyir. Bunu artıq bırakanda navalçanın içini təmiz tutur. Sabah da o damın içi mümkünsüzdür ki, yəni tozlanmasın, torpağa yığılmasın, küləkli şəhərdir Bakı. Yəni bu zonalarda, yəni dəniz qırağı zonalarda, qumluq zonalarda asfalt retkidir. Ona görə bütün külək tozu yığır damın üstə, yağış yağanda da yuyulur, yığılır navalçanın içinə. Bu zavodların verdiyi təlimatda var ki, ildə bir dəfə dama baxış keçirilməlidir. Navalçaların içi təmizlənməlidir. Problem olan yerlərdə problem həll olunmalıdır. Yəni hər bir insan xaricdə, Kanada'da belədir, Finlandiya'da belədir, Rusiyanın özündə belədir. Bahar aylarında ustanı çağırırlar. Onlarda şirkətlər var ki, aylıq maaşı işləyən ustalar var. Gəlirlər rezervinə, baxırlar dama və problemləri aradan qaldırırlar. Gələn il yaya qədər. Çünki bunların hamısı olmalıdır ki, bu navalçanın içində torpaq yığılanda torpağın üstünə də nəm düşür, şeh düşür və o başlayır korruziya eləməyə.
Bu günləri Bakının kəndlərində korruziya çox olan yerlərdir. Yəni Mərdəkandı, Nardarandı, Bilgəhdi, Buzovnadı, Şuvalandı, bu hissələrdə korruziya çoxdur. O hissələrdə navalçalar çox tez sürüyür və problem yaranır. Onun üçün də ən azından 2 ildə bir, 3 ildə bir ustalar var ki, gəlir navalçanın içini təmizləyir. Bizim adətən vaxtımız olmur o işləri görməyə. Amma o işləri gördürsəz, damımızın ömrü daha da uzun müddətli olar. Belə reykamız da bazarda 3-10 adı ilə satılan taxtadır. Bu günləri çox problem yaşayır. Taxta sarıdan güya bazarın ən keyfiyyətli taxtalarındandır. 9-un 2-2-yə, 2-yə ancaq var bu taxta. Ən gözəl taxtanı bazardan əl seçib alırıq. Gördüyünüz kimi atmamız da eyni 4-ün 11-ə, 11.5-a güclə tapırıq. Yəni bu bizim bu günləri qlobal problemimizdir. Sabah da yazıq tam ustası bir balaca direli aparatda olur, götürür serepizzanı vuranda və yaxud da ki, bir balaca naşı olur, demirəm, səliqəsiz iş görmür. Var, yaxşı ustalar var ki, yaxşı iş görür, amma usta belə pismasın, biraz düşünməyi bacarmalıdır. Yəni, burada elə şeylər var ki, məsəl üçün, mühümdür. Şurubu götürür, aparatla bağlayır, aparatla bağlayanda düşür taxtanın boş hissəsinə. Boş hissəsinə düşən kimi də o bir dəfə şurub yerində fırlandısa, nə olur, o şurub orada özü dartma, saxlama gücü olmur. Müddət keçdirdikdə də təbiətin təsiri ilə, yəni külək bu damı basır, buraxır, basır, buraxır. Biz onu gözlə görməsək də bu taxta elastikdir, yerlənmə payı var. O basıb buraxdıqca da şurub yerindən oynayır. Dəmirlərimizin də qalınlığı bu günləri bazarda, yəni maksimum 0,5 qalınlıqdır. O da hər adamın imkanı çatmır. İşbazlarımız da bəzən 0,5 adı ilə 0,3 satırlar, 0,4 satırlar. Yəni bu da böyük qlobal problemlərdəndir. Ona görə nə etməliyik? Taxtanın biraz çalışmalıyıq, qalınlığı, alanda qalınlığını artıraq. Və ən böyük qlobal bu günləri problemi WhatsApp-da bəlkə mənə bir 10 nəfər adam video atıb damı axıdır. Onun 9-unun problemi nədir? Apolovkadan çıxmış reykalar. Usta evin oldan götürür. Baş işini görür, beton işini görür, suvar işini görür. Deyir, bu taxtanı aldır əvvəlcədən. Nəyə görə? Deyir, damda da istifadə edəcəm. Amma buna getməyin, ev sahiblərinədir bu sözüm. O taxtanı beton yeyir, canını boşaldır. Taxta başlayır, günün altında qalır, su dəyir. Betonun tərkibində bəzi dərmanlar vururlar ki, kimyəvi o taxtaya təsir edir. Taxtanı deyək olar ki, pişirir. Pişirəndən sonra da şurubu vurursan, həmin o dediyim elə bir ki, taxta çürüyüdür. Və yaxud da ki, ora mismar nə qədər girir, çıxır, vurduğu momentdə şurub düşür mismarın boşluğuna. Və usta da onu hiss eləmir, yəni bunun altını görmək imkanı yoxdur ustanın. Bu da bir müddətdən sonra həmin problemləri yaradır ki, dam örtüyü başlayır axıtmağa. Nə etməliyik? İş görəndə arendaya taxtalar verilir Apolov üçün. Onlardan alıb beton ustasına veririk, işləyir, sonra da tərifi verib qaytarır. Taxta dam ustası gələndə özü bəyənir və sizin də təqidinizlə yaxşı keyfiyyətli taxtalardan istifadə edir. Çünki dam örtüyü nə qədər bahalı olursa olsun, onun birinci montajı, ikinci isə altının taxtası keyfiyyətli olmasa, bu dam örtüyünün ömrü yoxdur. Yəni çalışın, hər zaman keyfiyyətli maldan istifadə edin dam örtüyü üçün. Çünki evin, hətta betonunun da keyfiyyətinə təsir edən bir şeydir ki, dam örtüyü. Sabah bu dam örtüyündə sızmalar olsa, beton nəmləyəcək, o nəmlən də sənin patolapına problem yaradacaq. Və yaxud da evin fundamentinə, bu nömrəsində hər bir şeyin dam örtüyü əsasıdır. Belə hörmətli izləyicilərimiz, kimin nə sualı varsa yazıb yorumlarda bildirə bilər. WhatsApp nömrəmizə də yazıb fikirlərinizi bildirə bilərsiniz və yaxud suallarınızı soruşa bilərsiniz. Amma xahiş edirəm, saat 8-9-dan sonra heç kim WhatsApp-da yazmasın. Çünki bizim də istirahat vaxtımız var, biz də işə gəlirik, yorğun oluruq. Gün ərzində boş vaxtımız olarkən sizin suallarınızı cavablandırmağa hazırıq. Belə, indi hal-hazırda əyri karnizimiz vuruldu. Buna əyri karniz deyirlər, bəzən ev sahibləri soruşur ki, evin yana çıxıntısı nədir? Bu əyri karniz isə evin yana çıxıntısıdır. Bu günləri bunu 20 santı qoymuşuq. Amma nə qədər artıq olsa, o qədər vizual cəhətdən mənzə gözəl görsənir damımız. Ancaq 20-dən artıq olanda biz onu altdan işləməliyik. Digər videolarımıza qayıtsanız, baxa bilərsiniz ki, 50 santımlıq əyri karnizin işlənmə qaydasını yazmışıq.
Bu günler bunu biz bir güne işləyiriksə, bu 50 santimli olan da onu 5 günə, 4 günə işləyirik. Bu da işçilik vaxtını artırır. İşçilik vaxtı artdıqca ustanın zəhmət haqqısı da qalxır. Yəni bunu vururuq 50 santimlik olanda, 40 santimlik olanda paqonu metrini, 1 metrəsini məsəl üçün bir qiymətə. Ha, onu əlavə də eviyyəsinin xərci çox çıxır, amma gözəlliyə qatqısı çoxdur. Yəni dam örtüyünün gözəlliyinə qatqısı çoxdur. Çalışın işimizi gördürəndə, naşı ustaları iş gördürməyəsiniz ki, sonra da problemlər yaşamayasınız. Yəni bu günləri mən bu işi 10 günə görürəmsə, bunu bəzi ustalarımız var ki, 7 günə görür, 5 günə görür. Söhbət burada nədir? Mən bunu bir taxtanı 10 dəfə ölçüb qoyuramsa, o mənim naşılığım deyil. Mən orada stikin məsafəsinə fikir verirəm. Yəni orada hər şeyi dəqiqliyinə fikir verirəm. Amma usta da var ki, taxtanı düz kəsir, vurur ora. Deyirək ki, dayanacaq da. Uçmuyor bak. Söhbət ondan getmir. Söhbət sənin vurduğun taxtanın deformasiyasını sabah sənin dam örtüyübə problem yaradacaq. Sabah o yırğalandıqca sənin dam örtüyündəki şurub yırğalanacaq. O şurub yırğalananda dəmirin cırılacaq və yaxud dəmirin böyrü boşalacaq, başlayacaq sızmağa. Çalışın, hər zaman keyfiyyətə üstünlük verin. Bu günlük bu qədər. Gələn videolarımızda görüşənir. Sağ olun.